Mən 15 yaşında, 20 yaşında elə bilirdim ki, 40 qocalıqdır. Bax, 40'ı ötmüşəm. Ancaq başımda uşaqlıq həvəsi hələ qalıbdı. Elə bil dünəndi, çiynimdə çanta, qorğa yeyə-yeyə dərsə getdiyim. Elə bil dünəndi, o qamış atda nəzil qamçı vurub, at səyirtdiyim. Hiss edə bilmirəm yaşımı neynim. Ürək o ürəkdir, həvəs o həvəs. Gah arana düşür, gah dağa meylim. Nədir sinəmdəki bu duyğular bəs? Elə bil dünənin uşağıyam mən. Bu eşqə, həvəsə bəzən gülürəm. Amma qınamıram özümü bəzən. Axı nə yatdım ki, nə yuxu görəm. Əlimiz gənclikdən üzlən kimi həyatdan 450 yapışırıq biz. Yaşımız ötdükcə ağaclar kimi dərinə işləyir xişqələrimiz. Odur bax, həyətdə qopdu vəlvələ. Uşaqlar oynaşır, dırmaşır dama. Mən də onlarla verib əl-ələ qaçmaq istəyirəm uşaqlığıma. Ancaq yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə, bayırda töyüşəyəndə mən deyirəm, yoxuşdur, daşdır günahkar. Yolda balalardan geri qalanda neynəsin bu yoxuş, bu daş, bilmirəm. Ancaq gözəlliyə heyran olanda özümü gənclərlə həmyaş bilirəm.